Gömrükçülər 213 kq-dan artıq narkotik vasitə, herayinin ölkənin gömrük sərhədindən qaçaqmalçılıq yolu ilə keçirilməsinin cəhdinin qarşısını alıblar. Cənub ərazi baş gömrük idarəsi əməliyyat və təhqiq idarəsinə daxil olan məlumat əsasında Astara gömrük postunda Azərbaycan ərazisindən tranzit keçməklə İran İslam Respublikasından Ukrayna Respublikasına kartof yüklü aparan Azərbaycan vətandaşının idarə etdiyi yük avtomobili saxlanılıb və gömrük yoxlaması tətbiq edilib. Sürücü idarə etdiyi nəqliyyat vasitəsində gömrük orqanına bəyan edilməli olan hər hansı predmetin, o cümlədən narkotik və psixotrop maddələrin olmadığını bildirsə də, kinoloji xidmət iti xüsusi işarələrlə avtomobilin qoşqusuna reaksiya verdiyindən yük boşaldılıb. Təcrür yoxlama zamanı xidməti it 577 ədəd kisədə olan təzə kartof yükünə yenidən reaksiya verdiyindən əsaslı yoxlama aparılıb. Nəticədə 119 ədəd kisədə ötürücü mal qismində istifadə olunmaq məqsədi ilə yığılan kartofların arasından ümumiydə 962 ədəd kartof formasından salınmış avall formalı bağlamalar aşkar edilib. Baqış zamanı bağlamalarda preslənmiş halda ümumiydə 213 kq 241 qram narkotik vasitə heroinin olduğu məlum olub.